Elektromamfilik qeyri-üzvi kimyanı anlamaq üçün ən vacib konsepidir. Biz Linus Paulinin Kimyavi birləşmənin təbiəti adlı öz kitabında verdiyi tərifdən istifadə edəcəyik. Beləliklə, Linus Paulin deyir ki, elektromamfi molekuldakı elektronları özünə çəkən atomun gücünə istinad edir. Buna görə, əgər mən molekula baxsam, mən o molekuldakı iki atomu müqayisə edəcəm. Mən karbon və oksigeni elektromamfiliyyə görə müqayisə edəcəm. Və bunu etmək üçün mən üzvi kimiyada ən çox istifadə edilən elementləri göstərən sağdakı üzvi dövrü cədvələ baxmalı olacam. Və sonra mavi rəngdə o bizə elektromənfili üçün Paulin şkalasını verir. Beləliklə, Linus Paulin bəzi elementlər üçün elektromənfiliyi hesablayıb və onları cədvələ yerləşdirib. Və bu bizə müxtəlif elementləri elektromənfiliyyə görə müqayisə etməyə icazə verir. Məsələn, biz karbonla maraqlanırıq. Hansəki elektron neqativliyi 2.5-dir və biz onun elektromənfiliyi 3.5 olan oksigenlə müqayisə edəcəyik. Beləliklə, oksigen karbondan daha elektromənfidir. Və tərifdə bizə deyilir ki, əgər oksigen daha çox elektromənfidirsə, oksigenin karbona nəzərən elektronları özünə çəkmək gücü daha çoxdur. Və buna görə, əgər düşünürsünüzsə ki, karbon və oksigen arasındakı elektronlar və kovalent rabitələr bölüşdürülür, bilin ki, onlar qeyri-bərabər bölüşdürülür. Çünki oksigen daha çox elektro-mənfidir. Oksigen qırmızı rəngdə olan o elektronları özünə daha yaxın çəkir və elektronlar mənfi yüklü olduqları üçün oksigen bir balaca mənfi yüklənəcək və buna görə onda qismən mənfi yük dediyimiz şey olacaq. Beləliklə qismən mənfi yük. Onun işarəsi Yunan hərfi deltadır və buna görə oksigen qismən mənfi yüklüdür. O qırmızı rəngli elektronları özünə yaxın çəkir. Qırmızı rəngli elektronların oksigena yaxınlaşmasını göstərmək üçün başqa bir yol bu ələncəli xətt də ola bilər. Beləliklə, xətt qırmızı rəngdə olan elektronların hərəkət istiqamətini göstərir. Buna görə karbon qırmızı rəngdə olan elektronların bəzilərini itirir. Karbon bir balaca elektron sıxlığını itirir. Karbon bir balaca mənfi yükünü itirir. Beləliklə karbon neytral idi. Amma mənfi yük itirdikdən sonra bu karbon bucür müsbət yüklənəcək. Beləliklə karbon qismən müsbət yüklənmişdir və oksigen qismən mənfi yüklüdür. Bu poliarlaşma vəziyyətidir. Sizin bir tərəfdə bir az mənfi yükünüz var. Bir az müsbət yük də digər tərəfdə var. Beləliklə gəlin deyək ki bu hələ də kovalent rabitədir. Amma bu o atomların arasındakı elektromənfilikdə olan fərqə görə O poliar kovalent rabitədir. Gəlin elektromənfidəki fərqə nəzər saldığımız daha bir neçə nümunə göstərək. Əgər düşünsəm ki, 2 karbonu olan molekul var və mən qırmızı rəngli elektronlara nə olduğu haqqında düşünərəm. Yaxşı, bu nümunə üçün hər iki karbon eyni elektromənfiliyə malikdir. Ona görə soldakı karbonun qiyməti 2.5-dir. Sağdakı karbonun qiyməti 2.5-dir. Elektromənfidədəki fərq sıfıra bərabərdir. Qırmızı rəngdə olan elektronlar bu və ya digər karbona doğru getmək istəmir. Onlar ortada qalacaqlar. Onlar iki atom arasında paylaşılacaqlar. Yəni bu kovalent rabitədir və elektromənfiliklə fərq olmadığına görə burada polarlaşma vəziyyəti yoxdur. Beləliklə biz bunu qeyri-polar kovalent rabitə adlandırırıq. Bu belə qeyri-polar kovalent rabitədir. Gəlin başqa nümunə göstərək. Gəlin karbonla hidrogeni müqayisə edək. Buna görə molekulum olsaydı və mənim karbon və hidrogen arasında rabitəm var. Və mən bilmək istəyirəm ki, karbon və hidrogen arasındakı qırmızı rəngli elektronlar nə edər? Bunu gördük. Karbon elektromənfiliyi 2.5-dir və biz qiyməti 2.1 olan hidrogenə doğru gedirik. Beləliklə 0.4 fərq var. Beləliklə o iki atom arasındakı elektromənfilikdə fərq var. Amma bu çox kiçik fərqdir. Və kitabların çoxu karbon və hidrogen arasındakı rabitəyə qeyri-polyar kovalent rabitə kimi baxır. Yaxşı. Gəlin davam edək və yuxarıda etdiyimiz nümunəyə baxaq. Harda ki biz karbon və oksigeni bucür müqayisə etmişik, biz qiymətlərə baxanda görürük ki, karbonun elektromənfiliyi 2.5-dir. Oksigeninki isə 3.5-dir və fərq 1-dir. Və bu polar kovalent rabitənin olması üçün kifayətdir. Doğrudur? Bu karbon və oksigen arasındakı rabitə polar kovalent rabitədir. Beləliklə biz qırmızı rəngdə olan elektronlar haqqında düşünsək, qırmızıda olan elektronlar oksigena daha yaxın itələnir və oksigena qismən mənfi yük verir və elektron sıxlığı karbondan uzaqlaşdıqca karbon qismən müsbət yüklənir. Buna görə elektromənfilik fərqi 1dirsə, bu polar kovalent rabitə kimi götürülür və əgər sizin elektromənfilik fərqi 0.4dirsə, bu qeyri-polar kovalent rabitə olaraq götürülür. Beləliklə Hardasa qeyri-polyar kovalent və polar kovalent rabitə arasında fərq olmalıdır və çox kitabda bu fərq təqribən 0.5-dir. Buna görə əksər elektromənfiliq 0.5-dən böyükdürsə, siz davam edib onu polar kovalent rabitə olaraq götürə bilərsiniz. Əgər elektromənfiliq 0.5-dən az olarsa, biz onu qeyri-polyar kovalent rabitə olaraq götürə bilərik. İndi mən qeyd etməliyəm ki, biz burada elektromagnetik üçün Paulin şkalasından istifadə edirik və elektromagnetik üçün müxtəlif şkalalar var. Buna görə bu rəqəmlər tam deyil. Bunlar daha çox nisbi fərqlərdir və bizim ən çox maraqlandığımız elektromagnetikdəki nisbi fərqdir. Gəlin başqa nümunəyə baxaq. Gəlin oksigenlə hidrogeni müqayisə edək. Beləliklə, gəlin oksigen və hidrogen arasındakı elektronlara nə olduğu haqqında danışaq. Belə ki, burada elektronlar qırmızı rəngdədir. Yaxşı. Biz artıq hər iki atom üçün elektromənfiliyin qiymətini gördük. Oksigenin qiyməti 3.5, hidrogenin qiyməti isə 2.1 idi. Elektromənfilik fərqi 1.4-dür. Buna görə bu polar kovalent rabitədir. Oksigen hidrogendən daha çox elektromənfi olduğu üçün qırmızı rəngdəki elektronlar oksigena daha çox yaxınlaşır. Buna görə oksigen qismən mənfi yüklənir və hidrogen bucür qismən müsbət yüklənir. Yaxşı. Gəl indi karbon və litiuma baxaq. Əgər mən karbon və litium arasındakı rabitəni çəksəm, Və bir daha biz karbon və litium arasındakı 2 elektrona baxırıq. Karbonun elektromənfiliyi 2.5-dir. Biz litiumun elektromənfiliyini tapmaq üçün dövrü cədvələ qayıtmalıyıq. Mən buraya gedib dövrü cədvəldən onun elektromənfiliyinin 1 olduğunu tapdım. Qeri qaydıram və buraya 1 yazaraq davam edirəm və bu 1.5 elektromənfilik fərqidir. Buna görə biz bunu polar kovalent rabitə kimi düşünə bilərik. Bu səfər karbon litiumdan daha çox elektromənfildir. Buna görə qırmızidəki elektronlar karbon atomuna daha yaxın olacaq və buna görə karbon elektron sıxlığı normadan daha çox olacaq. Nəticədə bu qismən mənfi olacaq və litium elektron sıxlığını itirəcək. Buna görə də deyə bilərik ki, litium qismən müsbət yüklüdür. İndi burada bu rabitəyə polar kovalent rabitə kimi baxacam. Amma siz bir neçə dəqiqə içində görəcəksiz ki, həmçinin bunu ion rabitəsi olaraq da görə bilərik və bu sadəcə sizin hansı elektromənfilik qiymətləndirmədən istifadə etməyinizdən, hansı növ kimyəvi reaksiya ilə işləməyinizdən asılıdır. Buna görə biz bunu ion rabitəsi kimi düşünə bilərik. Gəlin davam edək və ion rabitəsi olduğunu əmin olduğumuz birləşməyə aid nümunə göstərək. Natrium xlor əlbəttə ki məşhur nümunədir. Beləliklə başlamaq üçün mən natrium və xlor arasındakı kovalent rabitə varmış kimi davranacağam. Yaxşı. Mən deyirəm ki başlamaq üçün kovalent rabitə var. Və biz elektronlarımıza əlavə edirik və bilirik ki bu rabitə belə 2 elektronndan ibarətdir. Gəlin natrium və xlor arasındakı elektromənfilik fərqinə baxaq. Yaxşı. Buna görə mən geriyə qaydıram. Mən natriumun qiymətini 0.9, xlorun qiymətini 3 tapacam. 0.9 natrium üçün, 3 xlor üçün. Belə ki, natriumun qiyməti 0.9-dur. Xlor isə 3-dür. Bu elektromənfilikdə böyük fərqdir. 2.1 qədər fərq var dəxlor natriumdan daha çox elektromənfidir və daha çox elektromənfi olduğuna görə natriumla elektronları paylaşmaq istəmir. O, həmin elektronları oğurlayır. Buna görə mən bunu təzədən çəkəndə xloru 8 elektronla çevrilmiş kimi çəkəcəm. Buna görə 2 elektron qırmızıda qoyun davam edim və onları göstərim. Natrium və xlor arasında qırmızidəki bu 2 elektron xlor daha çox elektromənfi olduğu üçün o həmin qırmızı 2 elektronu özünə çəkərək onları oğurlayır. Buna görə o 2 qırmızı elektron bucır xlor tərəfindən oğurlanır və buna görə natrium burada tərk edilir və xlorun əlavə elektronu olur. Bu da ona -1 yük verir. Biz artıq qismən yüklənmədən danışmırıq. Xlor tamamilə -1 yüklənib Natrium elektron itirir və bu müsbət yüklə bucür bitir. Və buna görə biz bilirik ki, bu iki ion arasında olan ion rabitəsidir. Beləliklə bu ion rabitəsini göstərir. Beləliklə elektromənfilik fərqi polyar kovalent rabitə və ion rabitəsi arasında harda-sa 1.5 və 2.1-dir. Kitabların çoxunda biz harda-sa təxminən 1.7 görəcəyik. Buna görə əgər səndə 1.7-dən çoxdursa Bu ion rabitəsi hesab olunur. 1.7-dən daha çox olanda poliar kovalent rabitə kimi görünür. Amma bu həmişə belə olmur. Buna görə karbon və litium arasında olan nümunəyə qayıdacağıq. Beləliklə, əgər biz karbon və litiuma qayıtsaq, bununla poliar kovalent rabitə kimi rəftar edəcək. Amma bəzən siz qırmızı rabitə ilə ion rabitəsi kimi rəftar etmək istəyə bilərsiniz. Buna görə gəlin davam edək və karbon və litiumun şəklini çəkək. Biz buna ion rabitəsi kimi yanaşırıq. Əgər karbon litiumdan daha çox elektromənfidirsə, karbon qırmızidəki 2 elektronu alacaq. Buna görə mən davam edəcəm və karbon atomuna keçən elektronları göstərəcəm. Belə ki, o artıq onu litiumla bölüşmək istəmir. Karbon o elektronları oğurladı və litium burada itirir. Beləliklə, litium bir elektronunu itirir və müsbət bir yüklə sahib olur. Karbon elektron qazanır, hansı ki ona mənfi bir yükü verir. Və burada biz bununla ion rabitəsi kimi rəftar edirik. Tam rəsmi yüklər buradadır. Və bu bəzi üzvi kimya reaksiyaları üçün vacibdir. Və burada qeyd etmək istədiyim bu bölmədir. 1.7. Bu tam deyil, bu nisbi şeydir. Siz onun strukturunu çəkə bilərsiniz və bu düzgün qəbul oluna bilər. Yaxşımı? Siz bunu belə çəkə bilərsiniz və ya siz onunla iyon rabitəsi kimi rəftar edə bilərsiniz. Bu qırılmağa nisbətən yaxındır. Bu elektromənfiliyyat haqqında ümumi baxışdır. Bu videoda biz rəqəmlərlə çox məşğul olsak da, gələcək videolarda rəqəmlərə çox da fikir verməyəcəyik. Biz elektromənfilikdə olan nisbi fərqlərlə maraqlanırıq. Buna görə Bunu başa düşmək vacibdir ki, oksigenin elektromənfiliyi karbonunkindən daha çoxdur və bu sizə üzvi kimya ilə məşğul olanda kömək edəcək.